Yayfest ölkənin ən böyük gənclər festivallarından hesab olunur. 4-cü dəfədir reallaşan festival bu il 2000-dən çox gənci əhatə edir. Artıq 2-ci dəfədir ki, bu düşərgədə iştirak edirəm. Həqiqətən də deyərdim, ölkənin ən böyük və ən maraqlı gənclik festivalıdır. Bütün iştirakçılara əyləncələr, xoş əyləncələr arzulayıram. İlk dəfədir iştirak eləməmə baxmayaraq, yəni ilk gün olmasından baxmayaraq hiss edirəm ki, bundan sonraki günlər yəni maraqlı keçəcək, əyləncə olacaq. Açılışı da çox bəyəndim, ilk təlimlərimizə də çox bəyəndim və əminəm ki, bundan sonraki əyləncələr də, təlimlər də çox maraqlı olacaq. Birlikdə daha yaşıl gələcəyə şüarı ilə gənclər birləşdirən festival Gənclər Fondunun dəstəyi, IT İctimai Birliyi və COP29 Azərbaycan Əməliyyat Şirkətinin təşkilatçılığı ilə keçirilir. Gənclər həm burada əylənəcəklər, həm şəbəkələşmə həyata keçirdəcəklər və eyni zamanda da dediyim kimi artıq ekologiya ilə bağlı ekoloji təhlükəsizlik, enerji effektivliyi, ümumiyyətlə insanın gələcəkdə ekologiyanın qorunması ilə bağlı hansı tədbirlər həyata keçirilməli və s. bununla bağlı ətraflı məlumatlar əldə edəcəklər. Şamaxı Astrofizika Rəsədxanasında keçirilən festivalda 8 həftə ərzində düşərgələr olacaq. Hər həftə iştirakçıların dəyişdiyi düşərgədə həftə boyunca açıq havada panel müzakirələr, peşəkar təlimlər, idman yarışları, əyləncəli və intellektual oyunlar keçiriləcək. Bu mənim ilk Yayfest düşərgə təcrübəmdir. İlk gün olmasına baxmayaraq çox xoş təəssüratlar yaranıbdır məndə. İlk dəfə sosial şəbəkə üzərindən məlumat almışam. Daha sonra müraciət elədim, seçildim. Bu günlərdə həm təşkilatçılıq baxımından, həm də kommunikasiyaların yaranması baxımından çox əlverişli bir mühitdəyik. Mən ilk dəfə Yayfestdə iştirak edirəm və qeyd edim ki, həmişə iştirak etmək istəmişəm. İlk günə görə düşüncələrim hələ ki müsbətdir. Ümid edirəm ki, gözlədiklərimizdən daha yaxşı bir nəticə əldə edə bilərik. Həftə boyunca iştirakçılar məhz bu cür xüsusi çadırlarda gecələyəcəklər. Mən də hazırda həmin çadırlarda nələr yer alır istəyirəm ki, onları sizə təqdim edəm. Çadırlarda bu cür, onları rahat gecələmək üçün bu cür rahat ədyallar, yastıq və eyni zamanda fənər yer alır. Bu çadırların necə qurulmasına gəlincə, çadırların qurulma şəkli əsasən elə olmalıdır ki, küləyə çox məruz qalmasın, günəşin şüalarına çox məruz qalmasın. Scoutlarımız məhz o istiqamətdə qurublar çadırlarını ki, hansı ki çadırları iştirakçılar üçün, hansı ki onlar çadırlardan rahat istifadə edə bilsinlər. İştirakçıların təhlükəsizliyini təmin etmək üçün festivalın keçirildiyi ərazidə müşahidə kameraları quraşdırılıb. Eyni zamanda tibbi heyət iştirakçılara fasiləsiz xidmət edir. Vüsal Arifsoy, Emin Əhmədzadə, Vüsal Qaraca, AzTV Xəbər.